Birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bu gün sizi Xırdalan şəhərindən salamlayıram. Hörmətli izləyicilərimiz, Xırdalan şəhərində Gənclər mebel şəhərciyinin arxa tərəfində, yəni marşruta yaxın, qapısıyacan asfalt, gözəl bir üç otaqlı evimizin təqdimatındayım. Təqdimata qonaq otağından başlamışam. Əşyalı və əşyasız şəkildə təklif olunur. Gözəl qiymətli, əslində Xırdalan üçün uyğun qiymətdir. Bura qonaq otağı görün, geniş qonaq otağı var. Bölgü dəhliz vasitəsi aparıb evimizə giriş qapısı. Sağ tərəfdə qonaq otağı, iki yanaşı yataq otağı yerləşir. Bura yataq otağından birincisi. Baxın pəncərələrdən gələn havaya baxın. Yəni hər birisinin qarşısı açıqdır. Burada yerləşir növbəti yataq otağı. Kombi bu hissədə yerləşir. İstilənmə kombidir. Kombi pitmitika ayrı-ayrılıqda yerləşdirilib. Burada yerləşir evimizin mətbəxi. Baxın bu cürlə mətbəxi var. Yenə pəncərəsi həyət yanı sahəsinə baxır. Burada yerləşir evimizin sanitar qovşağı. Ən sonunda həyət yanı sahəsini göstərim. Hörmətli izləyicilərimiz, gördüyünüz bu evimizin start və qiyməti əşyalı şəkildə 60 min manat, əşyasız şəkildə 57 min manat. Təbii ki, qiymətdə indirim olunacaq, razılaşmaq olacaq. Sənəd bələdiyyə sənədidir. Kommunalların addan ada keçilməsi. Kommunallar hər birisi var. Mərkəzi kanalizasiya sistemi. Həyət yanı sahəsini göstərim sizə. Həyət yanı sahəsi var, yerdən kürsülüdür. Zirzəmisi də var ki, artıq əşyalarınızı yerləşdirə bilərsiniz. 3 otaqdan ibarətdir. Abşeron rayonu Xırdalan şəhərində. Baxın, belə bir gözəl görünüşü var. Qapıyacan asfalt, Gənclər şəhərciyinin arxa tərəfində 199 nömrəli marşrut xəttinə, şəhər işləyən marşrut xəttlərinə yaxın ərazidə yerləşir. Sənəd bir daha təkrar edirəm, bələdiyyədir. Sayğacların addan ada keçirilməsi, bütün kommunallar var. Mərkəzi kanalizasiya sistemi. 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha doğru məlumat ala bilərsiniz.